Ukrayna üçün Amerika qırıcıları artıq üfüqdə görünür. Ukraynalı pilotların birinci qrupu Amerika Birləşmiş Ştatlarının Arizona ştatındakı hərbi bazada F-16 təyyarələrində təlimi başa çatdırıb. Bu barədə Politico nəşri Arizona Milli Qvardiyasının sözcüsü Erin Hannigan'a istinadən məlumat verib. Onun sözlərinə görə təlimin başa çatdırılması müasir Amerika istehsalı olan qırıcıların Ukrayna səmasında görünməsini təmin etmək üçün həlledici addım olacaq. Pilotlar Tucson'dakı 162. Milli Hava Qvardiyası bazasında təlim keçiblər. Onların hazırda Avropaya yollandığı və orada əlavə hazırlıq keçəcəkləri bildirilir.